İnsanın könlünü bəzəyən çiçəklər ana təbiətin bizə bəxş etdiyi ən gözəl, ən təravətli hədiyədir. Kaliforniyanın məşhur Carlsbad çiçək sahələri ziyarətçilərini qəbul edir və burada 70 milyondan çox çiçək növü nümayiş olunur. Şəhərin hər bir yerində insanların zövqünə oxşayan, baxdıqca baxmaq istədiyi güllərin parlaq rəngləri yaşıl otların arasında son dərəcə heyrətamiz, tanış və sevimli mənzərə yaradır. Pandemiya səbəbiylə çiçək sahələri bir ildir ki, bağlıydı. Çiçək sahələrinin direktoru bildirir ki, güllər təravəti, gözəlliyi ilə şəhər sakinlərinin və şəhərə gələn qonaqların könlünü oxşuyur. Carlsbad çiçək sahələrinin ən gözəl gülü isə Ranunculusdur, yəni qaymaq çiçəyidir. Carlsbad çiçək sahələri 9 may tarixinə qədər ictimaiyyət üçün açıqdır.